Zəfər tarixinə düşən hər gün xalqımızın yaddaşında əbədiləşib. Bu baxımdan Zəngilanın işğaldan azad edildiyi 2020-ci ilin 20 oktyabrda zəfər tariximizin silinməz salnamələrindəndir. Sözsüz ki, digər ərazilərimiz kimi Zəngilan rayonunun da işğaldan azad olunmasının həm siyasi, həm də iqtisadi əhəmiyyəti son dərəcə böyükdür. Çünki Zəngilan rayonu iqtisadi və coğrafi nöqteyi nəzərdən əlverişli potensiala malikdir. Biz Zəngilanı gələcəkdə beynəlxalq nəqliyyat logistika mərkəzi kimi görürük. Rayonun yerləşməsi, beynəlxalq bazarlara yaxın olması və digər amillər bunu təmin edəcək. Və Füzulidən sonra azad edilmiş torpaqlarda ikinci havalimanının məhz Zəngilanda yaradılması əlbəttə ki, coğrafi vəziyyəti nəzərdə tutur, buna əsaslanır. Eyni zamanda bizim həm iqtisadi, nəqliyyat, eyni zamanda təhlükəsizliklə bağlı məsələlərimizi həll etmək üçün vacib vasitə olacaqdır. Azərbaycanın 30 ilə yaxın işğal altında olan ərazilərində ətraf mühitə, bioloji müxtəlifliyə, meşələrə, yeraltı və yerüstü təbii ehtiyatlara böyük zərbə dəyib. Ekoloji terrora məruz qalan ərazisi məqsədli şəkildə xarabalığa çevrilən rayonlardan biri də məhz Zəngilandır. Rayon ərazisində olan Şərq Çinarları Bəsitçay Dövlət Təbiət Qoruğu ərazisində qorunurdu. Mənfur düşmənin törətdiyi ekoloji terror aklarının izlərini burada da aydın görmək mümkündür. Çay Ermənistanın dağ kəndlərinin donuz fermaları, eləcə də ağır metal və məişət tullantıları ilə çirkləndirilib, meşə zolağında üstünlük təşkil edən çinar və qoz ağacları vəhşicəsinə qırılaraq xarici ölkələrə və Ermənistana daşınıb. Ermənistanın həm bəşəriyyətə qarşı, yəni dinc azərbaycanlılara qarşı törətdiyi cinayətlərdən başqa, ən böyük cinayətlərdən biri məhz 30 ildən artıq İşğal altında saxladığı ərazilərimizdə ekoloji terror və iqtisadi terror məsələsidir. Azərbaycan hökumətinin artıq son 2 illə yaxın bir müddətdə həmin ərazilərdə həyata keçirdiyi bütün tədbirlər məhz həmin ekoloji terrorun və iqtisadi terrorun fəsadlarını aradan qaldırmasına yönəldilib. Keçmiş zərərlər mütləq şəkildə qiymətləndirilməlidir. Ermənistanın Azərbaycanın ərazisinin çaylarını çirkləndirilməsini dayandırılması üçün də zəruri addımlar atılmalıdır. Yəni bunlar qiymətləndirilməsə və məhkəmələrdə Ermənistanın önünə çıxarılmasa, Ermənistan yəni bu cür belə deyək, məsuliyyətsiz və qonşularına qarşı hörmətsiz siyasəti gələcəkdə də davam etdirə bilər və məsuliyyətdən yayına biləcəyini düşünə bilər. İndi işğaldan azad edilən digər ərazilərimiz kimi Zəngilanda da abadlıq quruculuq işləri gedir və böyük qayıdış proqramı bu rayonda da sürətlər yallaşır. İlk bərpa edilən kəndlər isə Zəngilanın 1-ci, 2-ci, 3-cü ağalı kəndləridir. Bu kəndlər ağıllı kənd pilot layihəsi çərçivəsində yenidən qurulur. Qarabağın yaşıl enerji zonasına çevrilməsi prosesində də Zəngilanın xüsusi rolu var. Zəngilan rayonunun iqtisadi inkişafına dəstək göstərəcək digər amil Zəngəzur dəhlizinin yeni nəqliyyat xətlərinin istifadəsi olacaq ki, bu da rayonu bölgənin logistik habına çevirəcək. Rövşən Ramazanlı, Röyə Bənənyarlı, Az TV Xəbər.